Benim için indiğine göre eBay'den yalnız dropshipping gelmek için istifadə edilmişdi, ama bu videoda size eBay dropshippingden farklı bir tarzda eBay vasitəsilə necə pul kazanabilir onlardan danışacağım. Üstelik bunun için heç bir ödəmə sistemlerini bağlamağa, gözləməyə, məhsul araşdırmağa və s. şeylere ihtiyac kalmayacak. Elə isə bu tarzda daha çox video için kanala abone olmağı unutmayın, biz de vaxt itirmədən başlayaq. Böyük bir qisim bilməsə də Azərbaycanda bu iş modelini istifadə edən çox insan var və bəs elədiyim şey eBay-dən və yaxud başqa saytlardan məhsulları gətirərək Azərbaycan daxilində satmaqdır. Burada eBay daha çox nəyə görə tərcih edirik? Birincisi, eBay daxilində aksiyon formatında məhsullar satışa çıxır ki, biz onlara təkliflər verərək həmin məhsulu ala bilərik. Məsələn, ikinci əl bir məhsul aksiyon formatında, yəni açıq artırma formatında satışa çıxıb, biz artıq ona təklif veririk və təklifimiz qəbul edildikdən sonra, yəni aksiyonun müddəti bitdikdən sonra, bizdən yuxarı təklif verən yoxdursa, həmin məhsulu həmin qiymətə almış oluruq. Təbii ki, bu vəsilə edəyim iş modelini başqa saytlar üçün də istifadə edə bilərsiniz. İstəsəz Türkiyədən və yaxud Amerikadan, Amazondan başqa saytlardan məhsullar gətirib onları sata bilərsiniz. Amma qeyd elədiyim kimi eBay-də ikinci əl məhsulların çox olması və bu kimi aksiyon formatının olması bizə daha çox fürsət verir. Sizin də başa düşdüyünüz kimi biz eBay-də bəzi məhsullar tapacağıq ki, bu məhsullardan birazdan bəhs edəcəm və həmin məhsulları ya aksiyon formatında ya da normal buy it now formatında alaraq Azərbaycana gətirəcəyik və Azərbaycana gətirdikdən sonra buradakı insanlara satmağa çalışacağıq. Bu məhsullar çox zaman kompüterə aid məhsullar olur və yaxud maşına aid məhsullar olur ki, həmin məhsullar eBay-də ucuz olduğuna görə, xüsusilə də eBay-in İngiltərə tərəfində ucuz olduğuna görə, onları Azərbaycana gətirmək və satmaq bizə sərf edir. İkinci əl olduğuna görə, xaricilər bunları çox ucuz qiymətə satırlar və bizimkilər də həmin məhsulları alaraq Azərbaycana gətirirlər və üstündə pul qoyaraq satırlar. Təbii ki, həmin məhsulların Azərbaycana qiyməti yenə baha olduğuna görə, burada üstündə yaxşı bir kar marjı əldə etmək mümkündür. Dediyim məhsullar əsasən bayaq qeyd etdiyim kimi maşın avadanlıqları və yaxud kompüter avadanlıqları daxildir ki, buna da monitorlar, mouse'lar, klaviaturalar və yaxud grafik kartlar, video kartlar və bu kimi məhsullar aiddir. Xüsusilə də grafik kartların bu tərzdə satılmağına çox şahid olmuşuq. Ona görə də siz də əgər bu tərz bir modelə başlamaq istəyirsinizsə, grafik kart alaraq onu Azərbaycana gətirib burada sata bilərsiniz. İndi gəlin məhsulları tapmaq məsələsinə baxaq. Burada təbii ki, axtaracağınız və yaxud satacağınız məhsullar haqqında biraz bilgi sahib olmalısınız. Məsələn, əgər kompüterdən, grafik kartlardan və yaxud onların işləməsindən o qədər çox başınız çıxmırsa, sizə dəyərindən qat-qat aşağı qiymətə olan bir məhsul sata bilərlər. Ona görə də həmin vasitələrdən, avadanlıqlardan yaxşı şəkildə məlumatlı olmaq, hətta lazım gələrsə satıcı ilə əlaqəyə keçib əlavə məlumatlar almaq lazımdır ki, biz verdiyimiz pulun dəyərində bir məhsul ola bilək. Məhsulları axtaranda məhsulların açıqlamasından, şəkillərinə, şərtlərinə, həmin məhsulların özəlliklərinə diqqətli şəkildə fikir vermək lazımdır. Üstəlik, çatdırılmaya fikir vermək lazımdır. Təbii ki, istəsəz bəzi mağazalar və yaxud satıcılar birbaşa Azərbaycana məhsul göndərə bilirlər, amma bu kargo vasitəsilə daha baha çıxdığına görə biz ara kargolardan istifadə edə bilərik. Satdırma məsələsinə gəldikdə bu eləcə Trendyol'dan və yaxud Türkiyədən başqa illərdən məhsul gətirməyə bənzəyir. Yəni hər hansı bir ara kargo vasitəsilə, xüsusilə də Comex və Exporgo vasitəsilə məhsullarınızı Amerikadan gətirə bilərsiniz. Əvvəlcə Exporgo-dan qeydiyyatdan keçirik, daha sonra Smart Customs-dan qeydiyyatdan keçmək lazımdır və hesabımızı açdıqdan sonra artıq məhsulları göndərə bilərik. Daha sonra Exporgo ya da Comex bizə xaricdə olan anbarının adresini verəcək və biz də sifarişi həmin anbara vuracağıq. Yəni məhsulları alanda adres olaraq həmin anbarların adreslərini yazacağıq ki, bizim məhsullar birbaşa həmin anbara gəlsin, daha sonra o anbardan Azərbaycana gələ bilsinlər. Təbii ki, burada qiymətlər fərqlidir, yəni Exporgo-nun və yaxud Comex-in ayrı-ayrı tarifləri var. Ona görə də siz baxıb hansısa daha uyğunsa onu seçə bilərsiniz. Onda nəzərə alın ki, bu alətlər elə də yüngül alətlər olmur, yəni hansı daha sərfəlidirsə sizə o kargodan istifadə etmək yaxşıdır. Məhsullar gömrəyə gəldikdən sonra isə təbii ki, bəyan etmək lazım olacaq. Bunu da qeyd etdiyim kimi Smart Customs üzərindən eləmək mümkündür. Üstəlik burada bəyan edəndə biz təbii ki məhsulun məbləğini də yazmış olacağıq və ora bir screenshot yükləməliyik ki, həqiqətən biz məhsulu bu qiymətə almışıq. Qeyd etdiyim tərzdə kompüter məhsulları çox zaman 100-200 dollar arası olur və unutmayın ki, hər bir Azərbaycan vətəndaşının aylıq cəmi 300 dollar limiti var, yəni bu limitdən artıq məhsul keçirmək mümkün deyil. Ona görə də əgər istəyirsinizsə, başqa bir adamın və yaxud dostlarınızın adına da həmin məhsulları gətirə bilərsiniz. Yəni bir dəfəyə bir məhsul gətirib bir ay gözləməkdənsə, bir dəfəyə bir neçə məhsul sifariş verərək onların gəlməsini gözləyə bilərsiniz. Burada təbii ki, əvvəlcədən pul sərf etməyimiz lazım olacaq, yəni öncə biz məhsulu almalıyıq, öz əlimizə gəlib satmalıdır, daha sonra həmin məhsulu satmalıyıq. Satmaq məsələsinə gəldikdə bu tarz məhsullar daha çox Tapaz, Lalafo kimi saytlarda, yəni elan saytlarında olur, amma istəsəniz fərqli formada da məhsul satışı həyata keçirə bilərsiniz. Əgər bu işi davamlı şəkildə, çoxlu şəkildə həyata keçirmək istəyirsinizsə,
bir Instagram hesabı açıp orada həmin məhsulları yayınlayabilirsiniz və sata bilirsiniz. Amma mənə qalsa sadəcə bir TikTok hesabı açaraq əlinizdə olan məhsulların videosunu çəkib paylaşmaqla müştəri qazana bilirsiniz. Və inanın ki, digər sosial şəbəkələrdən və yaxud reklamlardan yox, sizə ən çox müştəri tapaz lafı kimi elan saytlarından gələcək. Çünki biz də hər hansı bir kompüter aləti axtaranda birbaşa daxil olub tapazdan və yaxud lafodan axtarırıq. Məhsulları satdıqdan sonra isə demək olar ki, işimiz asandır. Çünki alan şəxs də bizim daxilində olduğuna görə ya da başı daxilində olduğuna görə istədiyiniz zaman əllə və yaxud taksi vasitəsilə məhsulu göndərə bilərsiniz və yaxud ödəniş əldə edə bilərsiniz. Təbii ki, Azərbaycan daxilində çox insan görüşüb məhsula baxıb daha sonra almağı üstün tutacaq. Ona görə də istəsəniz də birbaşa həmin şəxslə danışıb daha sonra görüşərək onun da məhsulu incələməsinə icazə verə bilərsiniz və daha sonra da elə yenidəcə nağd şəkildə ödənişi ala bilərsiniz. Dediyim kimi biraz fərqli və anlamayanlar üçün biraz çətin bir iş modeli olsa da, bunu eləməklə əlavə gəlir əldə edən insanları tanıyıram. Yəni əgər kompüterdən başınız çıxırsa, avadanlıqlardan başınız çıxırsa, eləcə də sərmayəniz varsa, elə yay boyu bu iş modelini istifadə edə bilərsiniz. Bu videoluqsa bəs edəcəklərim bura qədər idi. Başqa videoda görüşmək ümidi ilə hələlik.